Salam hörmətli mürəssislər, bugünkü dərsimiz isə birdən üstü saylar adlanır. Bugün də 10 suala cavab veririk. Gəlin artıq bu suala baxaq. Gördüyünüz kimi verilib misalda 2 üstü 3 üstü 59 bərabər 8 üstü mənfi B çıxılsın 3. A üstü B-ni tapmaq lazımdır. Bu da gördüğünüz kimi 2 üstü 3 A üstü 9 olduğu için burada yazılır. Burada ise 800 mənfi B çıxılsın 3 yazmalıyıq. 2 üstü kub mötəcədə çıxılsın. Üzrə mənfi B çıxılsın 3. Ona göre ki 2 kub bərabərdir 8'e. Ve esasları eyni olmalıdır ki biz daha sonra təmin kimi həll edə bilin. 2 üstü 3 A üstü 9 bərabərdir 2 üstü mənfi 3 B çıxılsın 9. Əsas dərəcəni də artıq biz tənliyə aldıq. 3A üstə 9 bərabərdir mənfi 3B çıxılsın 9. 3A üstə 3B bərabərdir mənfi 18. Ona görə ki, B-ni bu tərəfə 9-u isə bu tərəfə atmaq lazımdır və bu ifadəni alırıq. 3-ü çıxartdıq möhtərizi xaricinə və bu ifadə alınır. 3 vurulsun möhtərizi də A üstə B bərabərdir mənfi 18. A üstə B bərabərdir mənfi 18 bölünsün. 3 bərabərdir mənfi 6. A variantı. İkinci suala baxaq. Burada gördüyünüz kimi verilib misalda mənfi 2 kvadrat vurulsun, 2 kub vurulsun, 2 üstü mənfi 9 bölünsün, 8 üstü mənfi kub. Mənfi 2 kvadrat olduğu kimi yazırıq, 2 kub da olduğu kimi yazırıq və ümumiyyətli sürətdəki ədədləri olduğu kimi hazır vurulsun 2 üstü mənfi 9. Burada isə gördüyünüz kimi 8 üstü mənfi kub 8 üstü mənfi kub var və ona görə biz əsasları eyni etməliyik ki ixtisar edə bilər. 2 kub bərabərdir 8-ə, deməli 2 üstü mənfi 9 oldu. Çünki 3 vurulsun mənfi 3 bərabərdir mənfi 9. Burada gördüyünüz kimi 2 üstü mənfi 9 ixtisar edir, qalır. Mənfi 2 kvadrat vurulsun 2 kub, 4 vurulsun 8 bərabərdir 32. D variantı. Üçüncü sual. Üçüncü sualda gördüyünüz kimi 10 üstü x bərabərdir 16. 2 üstü x çıxılsın 1 vurulsun 5 üstü x üstü 3 tapmaq lazımdır. Evet arkadaşlar, 10 üstü x'i biz yaza bilirik 2 üstü x vurulsun 5 üstü x şeklinde. Burada bunu açmaq olar bu ifadəni. 2 üstü x vurulsun 2 üstü mənfi 1, yəni 2 də 1 kimi. Burada ise vurulsun 5 üstü x vurulsun 5 üstü kub. 2 üstü x vurulsun 5 üstü x bərabər 16, yazılı vur 16. Burası 2 də 1, burası 125, 5 kub bərabərdir 125, 16 və 2 ixtisar edir, qalır 8 burası 125 bərabərdir 1000. Cavab E variantı. 4-cü sual bax. Burada gördüyünüz kimi 2 üstü A üstü 4 bərabərdir 6, 3 üstü 2, 5 üstü B bərabərdir 12. Daxmaq lazımdır 3 üstü B A çıx 2. Burada ifadəni açırıq 2A vurulsun 2 üstü 4 bərabərdir 6. Burada isə 3 üstü 2B vurulsun 3 bərabərdir 12. 2 üstü A bərabərdir 8 döyüz olacaq. Ona görə ki 6 bölünsün 16-nı. İxtisar edəndə qalır bu kəsir. Daha sonra 3 üstü 2B bərabərdir 2 kvadrat yazırıq. Və 2-ləri ixtisar edəndən sonra qalır 3 üstü B bərabərdir 2. Və buna görə də biz yaza bilərik. Bərabərdir 3-də 1 vurulsun 8-də 1 bərabərdir 24-də 1. Cavab 5-ci suala baxaq. 5-ci sualda gördüyünüz kimi verilib 5 üstü 2A çıxılsın B bərabərdir 625. 2 üstü 2A üstə gəl B bərabərdir 128. A vurulsun B üstü mənfi 1-i tapmaq lazımdır.
burada biz əsasları indirtməliyik yenə də. 5-2 ad çıxılsın, B bərabərdir 5 üstü 4, ona görə ki 625 bərabərdir 5 üstü 4. Burada isə 2 üstü 2 A üstü L B-ni yazırıq. Daha sonra 128 bərabərdir 308-ə, ona görə bu şəkildə yaza bilərik. Və daha sonra gördüyünüz kimi əsaslar yenə deyil, ona görə sistem tam tənliyə aldıq. 2 A çıxılsın B bərabərdir 4. Aşağıda isə 2 A üstü L B bərabərdir 8. B-lər ixtisar edirik. Qalır 4 A bərabərdir 12, A bərabərdir 3. Və burada yerini qoyanda 2 vurulsun 3 6 olur. 6 çıxılsın B bərabərdir 4. B bərabərdir 2. Və daha sonra 3 var və 2 ev üstü 1 2-də 1 olacaq. Ona görə 3 vurulsun 2-də 1 bərabərdir 2-də 3. Cavab A variantı. Altıncı suala baxaq. Altıncı sualda 6 üstü x çıxılsın 1 bərabərdir 3 üstü x çıxılsın 2. 2 x-i qalmaq lazımdır. Burada 6 üstü x çıxılsın 1-i yazmalıyıq. 6 x vurulsun 6 mənfi 6 üstü mənfi 1 kimi. Yəni 6-da 1 kimi. Burada isə 3 üstü x vurulsun 3 mənfi 3 üstü mənfi kvadrat yazmaq olar vurulsun 9-da 1 kimi. Və 6 x bölür 3 x-ə qalır 2 üstü x bərabərdir 9-da 1 bölünsün 6-da 1. Ona görə kəsilən arasında bölmə olduğuna görə onlardan birinin yeri dəyişir və ona görə alacaq 6 bölünsün 9. 2 üstü x bərabərdir 3-də 2. Cavab B variantı. Hörmətli tamaşaçılar, 7-ci sual səhvdir. Ona görə bu suala baxmayaq. 8-ci suala baxaq indi. 2-də 1 üstü x çıxılsın 2 vurulsun 8 üstü x üstə gəlir 1 bərabərdir 2 üstü 4 çıxılsın x. X-i tapmaq lazımdır. Burada əsaslar eyni olmalıdır ki, daha sonra tənliyəlik. 2-də 1 üstü x çıxılsın 2-ni yazmalıyıq. 2 üstü 2 çıxılsın x. Ona görə ki, 2 üstü dəyər 2 üstü mənfi 1 bərabərdir 2-də 1-ə. Burada isə 8 üstü x üstə gəlir 1. 1-i yazmalıyıq. 2 üstü 3 x üstə 3 kimi. Çünki 8 bərabərdir 2-nin kubuna. Bunu isə olduğu kimi yazırıq. 2 üstü 4 çıxılsın x. Əsaslar eynidir, artıq sadəcə tənliyi yazırıq. 2 çıxılsın x üstə 3 x üstə 3 bərabərdir 4 çıxılsın x. X-lər ixtisar edir, qalır 3 x bərabərdir mənfi 1 və x bərabərdir mənfi 3-də 1. B variantı. 9-cu suala baxıq. Burada 2 üstü x üstə 2 üstü x 2 üstü x bölünsün 2x vurulsun 2x bərabər deyilim de x-i damaq lazımdır. Gördüğünüz kimi 3 dənə 2 üstü x yazılır. Ona görə sürətdə yaza bilərik 3 vurulsun 2 üstü x. Burada isə 2 üstü x vurulsun 2 üstü x yazmaq olar 2 üstü 2x məxrəcdə. Və gördüyünüz kimi ixtisar eləmək olar 2 üstü x-i ixtisar edəndə burada 1 qalır, burada isə qalır 2 üstü x aşağıda və 2 üstü x bərabərdir 3 bölünsün 24. Onu görür ki, 2 üstü x almaq üçün 3-ü nəyə bölmək lazımdır ki 2 üstü x alınsın. Ona görə yazmalıyıq 3 bölünsün 24 və ixtisar edəndən sonra qalır 8-də 1. 8-də 1 isə 2 üstü mənfi kuba bərabərdir. 8, 2, 2 kuba bərabər olduğuna görə 8-də 1 kəsr ədəd olduğuna görə burada mənfi yazmalıq qabağında. 2 üstü x bərabərdir. 2 üstü mənfi kub x bərabərdir. Mənfi 3. C variantı.
10-cu suala baxaq. Burada üstü x sıxılsın 1, üstü 2 bölünsün 3, üstü 1 sıxılsın x bərabər də işlədi. Bir x-i danmaq lazımdır. Burada biz həllinə baxaq. 3 üstü x çıxılsın 1-i, üstü 2 vurulsun 3 üstü x çıxılsın 1-i kimi yazmalıdır. Yəni kəsr olanda qabağını mənfi atırıq, ya da ki mənfi olduqda yerlərini dəyişirik. İndi şeydir, ona görə bu şəkildə yazmaq olar. Və gördüyünüz kimi burada bir dənə 3 üstü x çıxılsın 1, burada isə 2 dənə var. Ona görə 3 yazırıq və çıxardırıq möhtəriz xaric edici. Bərabər də 81. 3 üstü x çıxılsın 1 bərabər deyil mi? 81 bölünsün 20, sonra görə 27 yazırıq burada. 3 üstü x çıxılsın 1 bərabər deyil 3 kub. Əsaslar eynidir, ona görə yaza bilərik x bərabər deyil 3 üstü 51. X-i danmaq üçün 3 üstündə 1 gəlmək lazımdır və x bərabər deyil 4 B variantı. Hörmətli maraqlılar, bugünkü cəbirdən dərsimiz bu idi. Növbəti videolarda görüşərik. Hələlik.